sözün düzü Twitter hocalığı üçün yarışmaz. Bu bir. İkincisi düzdür. Sumqayıtda baş veribdir hadiseler, ama o hadiselerin səbəbləri, konteksti, faktları, ümumiyyətcə onun reallıqları tam başqadır, fərqlənir. Mən bunu Twitter'da Canan Porulik'a bildirə bilməyəcəm, çünki orada cəmi 120 hərfdən ibarət olan mesajları yazmaq lazımdır. Canan Porulik yəqin təzə olaraq bu vəziyyətdə, bu vəzifədə konfliktin, münaqişənin həqiqətləri nəzərdən keçirməlidir daha dəqiq.